Salam, 190 manatla ərzaq, işıq, su, qaz, kredit, internet, telefon, kontur, zibil pulu ödəməli olan və ailə üzvlərini dolandırmağa məhkum buraxılan Azərbaycan xalqı. Salamatsınızmı? Bilmirəm. Ancaq durumunuzdan halıyam. Halı olduğu qədər də halsızam. Yaxın əyləşin, sizə bərbəzəhli xəbərlərimiz var. Sizdən önəmli bir xahişimiz var ki, mütləq şəkildə bu proqramı sonacan izləyəsiz və elə bu anda bəyənəsiz. Beləliklə, Kanal 12 efirində iç mal verilişini izləyirsiniz. Studiyada Arzu Sayadoğludur. Türkü danışmaq bizə şayan deyil, türk dili qalib irfan deyil. Biz buna qayıl olan insanlarıq, ay bərək Allah, nə gözəl canlarıq. Türk qəzeti versə də əqlə ziya, mən onu almam əlimə mütləqa. Çünki müsəlmanca konuşmaq mana, eyibdir, öz eyibimizi anlarıq. Ay bərək Allah, nə gözəl canlarıq. Rəhmətli Sabir Əfəndinin türk dilimizlə bağlı yazdığı bu misralar özümüzə, milli dilimizə və kimliyimizə yanaşmanın nəzm şəklindəki konsepsiyasıdır. Bu şeiri boşuna səsləndirmədim. Dəyərli izləyicilər, ölkədə ruslaşanlar və buna dirənənlərin mücadiləsi gedir. Xəbəriniz olsun ki, son vaxtlarda Moldovada və Ukraynada rus dilində danışmaq ləğv, hətta qadağan edildi. Moldova deyərkən, bizdən ərazicə və əhalicə təxminən 3 dəfə balaca ölkədən danışırıq, dəyərli izləyicilər. Bəli, cırtdan bir ölkə. Rusiya bizdən güclüdür. Rusiya bizə nə etsə susmalıyıq kimi qorxaq və aciz günə qalmış iqtidarımızın bu rəzil şayələrinə cavab qiymətindədir. Bu örnək. Tükənmişlik yaşayan siyasi hakimiyyətimizin cəsarətsizliyi, siyasi iradəsizliyi və Kremlindəki öz ağalarına itayəti bizi illərdir öz dilimizə, vətənimizə yad etdi. Məlumunuz olsun ki, Moldovada rus dilinin özəl statusu ləğv edilir. Konstitusiya Məhkəməsi xalqa doğru ölkənin milli maraqları uğrunda belə bir örnək addım atır. İzahı da bu cür verilir ki, rus dilinin ölkədə millətlər arası ünsiyyət vasitəsi kimi xüsusi statusu haqqında qanun qeyri-konstitusiyondur. Dövlət dilinin rolunu kiçildir. Bu yekun qərardır, ona etiraz edilə bilməz və açıqlandığı andan qüvvəyə minir, deyə məhkəmənin sədri Dominika Manoli bildirib. Dəyərli izləyicilərimiz, xatirimdədir, son aylarda bu ölkənin xalq tərəfindən seçilən xanım prezidenti Maya Sandu Rusiyaya qoşunlarını ölkədən çıxarması ilə bağlı ultimatum vermişdi. Ultimatum. Cırtdan ölkənin xanım olan lideri bu cəsarəti özündə tapır. Azərbaycanda isə rus kuklası olan bu iqtidarımız xalqın başını qatmaq üçün ekranlarda siyasi nağıllarla öz kösaları, keçəlləri ilə moizələr oxudur, politik vaizləri tamaşalar sərgiləyir. Bu xəbərə bağlantılı şəkildə bildirim ki, Moldova kimi digər Sovetlər ölkəsi Ukraynada ölkədəki ticarət, yaşı obyektlərində dövlət dilində danışmayanları 423 manat cərimə edəcəklərini açıqladı. Bu ölkədə dil haqqında qanunun qüvvəyə minən yeni maddəsi ilə bank, mağaza, kafe, restoran və kitabxana işçiləri müştərilərlə yalnız dövlət dilində, Ukrayna dilində danışmalıdırlar. Həmçinin mallar və xidmətlər üzərindəki məlumatlar da dövlət dilində yazılmalıdır. Bax, ölkəsini sevmək, imperializmi rədd etmək, öz milli dəyərlərinə qayıtmaq budur. İşdə sizə millilik. Buraxın liberalını, mühafizəkarını, dindarını, demokratını, milliyyətçini. Bu ölkədə iki cür insanlar var. Sevdiyi vətəni üçün dirənən mücahidlər və həmin vətəni satıb sərvətini dağıdan xainlər. Qısacası, burada xalqsevərlərlə xəyanətkarlar mübarizəsi gedir. Risklərə dirənişimizlə, fəaliyyətimizlə aydınlatmaq istədiyimiz ölkəmizdəki mücadilə iqtidar müxalifət mübarizəsi deyil. Konstitusiyanın 49-cu maddəsinə əsasən, əminəm ki, ən böyük hakim olan məzlum xalq ayağa qalxıb, onun malını illərdir uzun müddətli talayan harın məmur ordusunu tut ağacı ilə başa salacaq. Konstitusiyanın 49-cu maddəsi ilə. Niyə tut ağacı deyə soruşarsınız? Çünki kölgəsinə yurt yerdiyimiz bu ağacdan yaxşı saz da çıxır. Kölgəsinə yurt dediyimiz bir ağacdan danışırıq. Ondan saz da çıxır, paz da. Sadəcə birini qanana çalırlar, birini qanmaza. Yataqxana. Bu bir sözüdür dedim. Sözüm sizə. Hə, dirilər. Səsinizi batırıblar, bilirəm. Sadəcə fısıltılı xorultularınız və partlayışlarınız eşidilir ki, bu da varlığınızın və süründürüldüyünüzün təsdiqidir.
Çürümüş siyasi iktidarımız ölkəni bədbəxtistana çevirib. Ey əhali, siz isə səssizliyinizlə röyalardasınız. Mışıl-mışıl siyasi fantomasların yerlədiyi Azərbaycan adlı beşiğinizdə laylalardasınız. Qulağınızda deyilənə mi, gözünüzlə gördüyünüzə mi inanasınız? Bunu ayırt edə bilmirsiniz. Faciə bax budur. Mən deyim, siz bilin. Bugünlərdə oxudum ki, bir vaxtlar millət vəkili postundan biznesinə krişalıq etmək üçün yararlanan Çingiz Gənizadə Yeni Azərbaycan Partiyasına üzv olub. Məncə, vəsiqəsini girov qoyub pul götürən isə Rəfail Cəbrailov olub. 300 min manat borç qarşılığında. Deputat vəsiqəsini girov qoymuşdu. Bu xəbərdə nə var deyə sual edə bilərsiniz. Adam illərdir xeyrinə sustuğu bu partiyanın faydası üçün danışacaq. Bundan sonra yapı nəzərdə tuturam. Bilirəm, diribaş izləyicilərimiz deyəcək ki, a kişi, nə qoyub, nə axtarırsan, yap milləti və onun azadlığını satanlar, xalqa xəyanət edənlər üçün bir məbəd və sığortalı sığınacaq deyilmi məgər? Məhz bu səbəbdəndir ki, Freedom House-un yeni açıqlanan 2020-ci il Qlobal Azadlıq İndeksində Azərbaycan əvvəlki illə müqayisədə daha bir pillə geriləyərək dünyanın ən qeyri-azad ölkələrinin ilk onluğuna düşüb. Son onluqdakı bu yerimiz heç də mübarək olmasın. Dirilər. Millət necə tarac olur olsun, nə işim var? Düşmənlərə möhtac olur olsun, nə işim var? Qoy mən tox olum, özgələrlə nə dikarim? Dünya və cahan ac olur olsun, nə işim var? Səs salma, yatanlar ayılar qoy hələ yatsın. Yatmışları razı deyiləm kimsə oyatsın. Tək tək ayılan varsa da həqdədim açatsın. Mən salim olum, cümlə cahan batsa da batsın. Millət necə tarac olur olsun, nə işim var? Düşmənlərə möhtac olur olsun, nə işim var? Ey insan adına hər cür tərəvəz yetişdirən müqəddəs ölkə, nə zaman acan yorğan döşək sevdalısı olacaqsınız? Dəccallar, yezitlər bu cənnət məkanı cəhənnəmə çevirdi artıq. Nə zaman acan susacaqsan, millət? Xəbərə davam edərək bildirim ki, ölkəni azadistana çevirməkdənsə bədbəxtxanaya çevirən siyasi iqtidar bu idarəçiliyi ilə Azərbaycanı rəzil edərək adımızın Cənubi Sudan, Suriya, Tibet, Eritreya, Türkmənistan, Tacikistan, Yəmən və Şimali Koreya ilə eyni sırada çəkilməsinə səbəb olur. Siyahıda Gürcüstan və Ermənistan qismən azad ölkələr arasında qərarlaşıblar. Qarşılaşdırma olaraq bildirək ki, Gürcüstan azad ölkələrin arasında 39, Ermənistan isə 47-ci yerlərdə olub. Biz 190-lardayıq. Demokratiyanın desindən belə nəsibini almayanlar öz xalqını ac yalavac qoymaqla şan şöhrət və sərvət toplayan bir məmur ordusu bir ölkəni idarə edərsə durumu bu cür olar. 200 ölkə içərisində 190-larda. Dəyərli xalqımız, itirdiyimiz papağımızı önümüzə alıb ölkəmizin uçurumlu gələcəyi ilə bağlı yaxşı-yaxşı düşünməliyik. Azərbaycan iqtisadi baxımından milli təhlükəsizliyini itirməklə üz-üzədir. Ölkəmiz iqtisadi azadlığını itirir. Belə bir ciddi risklə qarşı-qarşılayıq. Dəyərli izləyicilər, ölkə dərin bir böhranın içində sallanmaqdadır. Bunlar hər ötən gün millətin həyatında qapanan iş yerləri, dükan və mağazinlərində bahalaşmada açıqca görünür. Siyasi iqtidar isə inkişaf əfsanələri uydurmaları ilə günü günə sataraq yandaş TV-lərində suni sözlü teatrlar, siyasi məddahları ilə tamaşalar düzənləyir. Özünüz deyin, çarəsizlik içində hardadır bu dövlət? Deyə çığırtı atan kasıblara, işsizlərə, yalavacılara iqtidar təmsilçiləri bir həmdərd olurlarmı? Buna, ey hakimiyyət, yetər artıq deməyinizin zamanıdır. Zehinlərə zorla yeridilən inkişaf nağılları sayəsində hər gün bədənlərində öldürülən neçə ürək, yeriyən neçə ölü, cahilə döndürülən neçə beyin, nəfəs alan neçə meyit bədən var bu ölkədə. Gər bu il xalqı təbah etdi firanlıq, bizə nə? Tapmıyır ac yalavacılar güzəranlıq. Bizə nə? Bu da söz dirimi qazandıqlarımız farələri, hey verək boğmalasın Zəngəzur əvvarələri. Bizlərə dəxli nədir yoxdur əgər çarələri, qoya qarsın füqara gözlərinin qarələri. Çəksiz onlar gecə gündüz nigaranlıq bizə nə? Tapmıyır ac yalavacılar güzəranlıq. Bizə nə? Birisi Cahangir Əsgərov kimi 30 ton pulu 7,5 milyard dolları ölkədən çıxardıqda, digəri ondan da çox milyard dollarları xaricə daşıyarsa, xalq dilənçi halına düşər.
təbii ki. Bu 1 manat deyil, 5 manat deyil. Necə ola bilər ki, milyardların oğurlanmasını iqtidar görməyib? Soruşuram. Vətəndaşın 180 manata yaşaya biləcəyini görən, hesablayan iqtidar 28 milyard manatı necə görə bilməyib? Xalqa gələndə 1000 dollardan artıq ölkədən çıxarılmasına yasaq gətirirlər. Özlərinə gəldikdə isə haram yollarla milyardları oğurluyurlar bu ölkədən. 190 manatı xalqa verməmək üçün hər dona girən yap məmurları, özü isə cinayət yolu ilə xalqdan milyardları oğurluyur. Bir ölkədəki jurnalistin evini satıb müqəddəs sözə haram qatan Əli Həsənov kimiləri prezidentə köməkçi olursa, deməli bu iqtidar bizi 22-ci əsrə doğru deyil, 19-cu əsrə doğru götürdü. Dünənin və bugünün bitib tükənməyən Əli Həsənovlarının timsalında ölkəmiz və millətimiz cəmiyyətkarların yox, cinayətkarların əlində əsarət daşıyır. Siyasət zənginləşmə vasitəsi deyildir, cənablar. Vətəndaşdan toplanan hər bir qəpiyin hesabını xalqa vermək deməkdir siyasət. Demokratiyanın gərəyi budur. Administrasiya və hökumətin bürokratları özlərini dövlət sandıqda, dövlət mənəm anlayışı ölkəyə hakim qılındıqda, dərin bir ümitsizlik girdabının qaranlıqlarında acıların harayını duyan olmaz əlbəttə. Siyasi iqtidarın oğruları, əbləhləri telekanallara çıxıb xalqa barmaq sallayıb göstəriş verirlər, millətə meydan oxuyurlar, həd bildirirlər öz aləmlərində. Millətin vergiləri hesabına zənginləşib, xalqın üzünə ağ olurlar. Ey əhli müsəlman, saymazyana və soyğunçu bir sistem qurulub Azərbaycanda. Ciddi bir yarış gedir. Bunun adı xalqı daha çox soymaq, büdcəni daha çox qarət etməkdir. Yap hakimiyyəti öz dövlətini dağıdan soyğunçu tipləri şirkət rəhbəri, nazir, qurum rəsmisi təyin etməklə xalqın çıraqlarını söndürür, günəşlərini batırır beləcə. Əlbəttə ki, iqtidarımız kosmosdakı ayı belə söndürmək istəsə, gerçəklər özü nur işığı kimidir. Biz Kanal 13 olaraq cəmiyyəti işıqlandırmağa və nurlandırmağa davam edəcəyik. Yaratmaz siyasi iqtidarın əməllərini tənqid edib xalqa göstərdiyimiz üçün bəzən bizi tənqid edən trollar isə siyasi hakimiyyətin üfunətlərinin, metastazının çölə vurmasının göstəricisidir. Xalqın yanında olmaq, millətin haqlarını savunmaq yanlış deyil. Bürokrat dövlət deyil, dövlətin bir işçisidir. Millətin vergiləri ilə görülən hər bir işdən, xalqın pullarını xərcləyən hər kəsdən hesab sorarlar. Ey əcəli daralan siyasi iqtidar, xəyali düşmənlərlə uğraşmaq yerinə bir kərə də öz sorumluluğunuzu dərk edin. Millətin kürəyinə yüklədiyiniz kredit faizlərini yumşaldın. Əcəl sözünü ona görə deyirəm ki, millətin qəzəbi sel olub meydanları doldurduqda, ümmana dönüşdükdə qorxunuzun əcələ faydası olmayacaq. Bu ölkədə dükançıların problemi var, tələbənin problemi var, işsizin problemi var, müəllimin problemi var, hakimin problemi var, şagirdin problemi var, satışçının, bankçının, həkimin problemi var. Problemi olmayan qaldı mı? Tamam, bəs problemi olmayan kimlərdir? İqtidarın vəzifəyə təyin etdiyi acgöz, siyasi məddahlar, rüşvətxorlar. Əlbəttə ki, xalqa ögəy olan bir məmur ordusunun ona sahib çıxmasını gözləmək yersizdir. Bu səbəbdən də yeni bir iqtidar haqqında düşünməyin zamanıdır. Məhkəməni məzhəkəyə, jurnalistikanı çalçağırlı jurnalistikaya, siyasəti cinayətə, milləti zillətə çevirən bu iqtidarın şikəst təfəkkürü xalqa qarşı ən böyük təhlükədir. Administrasiyanın və hökumətin acgözlərindən, rüşvətxor məmurlarından soruşuram. İndiyədək siz bu xalqa hansı yaxşılıq etmək istədinizdə, siyasi rəqibləriniz ona əngəl oldu, iradənizi gerçəkləşdirməyə zərbə indirdilər. Bu sualın cavabı mənim üçün mütləq şəkildə önəmli əhəmiyyət daşıyır. Buna veriləcək cavabınız varmı, ey siyasi iqtidar? Qarşınızdakı tək əngəl belə yoxdur. Parlamentdə iradənizə zid gedəcək rəqəmsal güc, siyasi müxalifət yoxdur. Məhkəmələr, oyuncağınız, medianı qorxu kabusu ilə əzirsiniz, müxalifətə imkan vermirsiniz. Tək imza ilə maaşları, təqaüdləri niyə qaldırmırsınız bu millət üçün? Çünki xalqa yatsınız və xalqı dilənçi günündə yaşatmaq üçün varsınız. Bütün siyasi yaltaqlarınız, əbləhləriniz, səfihləriniz, şəbihləriniz, bir də ekranlardakı şəbihləriniz. Dəyərli izləyicilər, Arzu Sayadoğlunun təqdimatında icmal verilişi tamamlanmaq üzrədir. Əziz xalqımız, mütləq şəkildə fikirlərinizi yazaraq
paylaşımlarınız və bəyənlərinizlə daha çox insanın bu verilişi izləməsinə və xalqın dərdlərinin səsinin daha böyük auditoriyaya çatdırılmasında müsbət tövbə verməyinizi əsirgəməyin. Əmin olun, xalqın pulunu yiyənlər, qarda döyüşən əskərin pulunu uğurlayanlar milli ola bilməzlər. Xoşbəxt günlər bizi gözləyir. Siz sağ, bizsə salamat. İqtidar, o da mat.